Herkese salam değerli izleyicilerim, YouTube kanalıma hoş geldiniz. Aktrisa ve rəssam, emektar artist Suğra Bağırzadə BMT'nin İctimai Mükafatlar Şurası tərəfindən Dünya Mədəniyyətinə xidmətinə görə Leonardo da Vinci medali ilə təltif olunub. Axşam az xəbər verir ki, bu haqda Azərbaycan Film Kino Studiyasının İctimaiyyətlə Əlaqədar Şöbəsinin müdürü Lətif Lətifsoy məlumat yayıb. Qeyd edək ki, Floristika İncəsənətə Dəstək İctimai Birliyinin yardımcısı olan Suğra Bağırzadə bundan əvvəl də mədəniyyət və incəsənət sahəsinə verdiyi töhfələrə görə tərəqqi medalı və bir çox beynəlxalq mükafatlarla təltif olunub. Suğra Bağırzadənin möhtəşəm foto görüntülərindən olan videomuzu sizlərə təqdim edirəm. Buyurun, izləyin.